Xəbər verdiyimiz kimi, bu gün Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində mövqelərimizi hələ keçirmək məqsədi ilə artilleriya atəklərindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Döyüş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçularından 2 nəfəri şəhid olub. Beş nəfər isə yaralanıb. Qafqaz Simfonunun əldə etdiyi məlumata görə şəhid olanlardan biri Sadqov Vüqar Lətif oğluudur. 1987-ci il təvəllüdlü Vüqar Sadqov Aqstava rayonunun Göyçaylı kəndində anadan olub. Məlumatı saytımıza açıqlamasında kənd nümayəndəsi Əhmədov Yasin də təsdiqləyib. Şəhid gigrimizin nəşi hələ ki doğulduğu kəndə gətirilməyib. Qeyd edək ki, Vüqar Sadıqov ailənin tək oğlu olub. Şəhidimiz ailəli olub. 3 övladı var. Allah rəhmət eləsin.